günlər sosial mediada məşhurlaşan Afət Fərmanqızı Nəsiminin qəzəlini çox bayağı formada mahnı oxuyub. Qəzəli püskünə qoymağı bir yana, özündən razı utanmadan sənətkarlara meydan oxuyur. Ayıbdır, sən özün deyirsən ki, mən sənət yox, pul qazanmaq üçün oxuyuram. Oxu, çörəyini qazan. Buna kimsə sənə bir söz demir. Amma Nəsimi oyuncaq deyil, nə də bazar şairi deyil ki, onu bildin, bilmədin toy tutmaq üçün şeirinə hansısa diskoteka musiqisini oxuyasan. Bunu sənə kimsə ixtiyar verməyib. Nəsimini illərdə alimlər, ədəbiyyatçılar araşdırır. Onun söz hikmətinin sirrini tam öyrənə bilməyiblər. Şeyx Əbdül kimi böyük sənətkar sənə Nəsiminin qəzəlini izah etdi, tənqid etdi, amma sən yenə cılız təfəkkürünlə dediyini deyirsən. Nəsiminin ruhu səni bağışlamaz. Sən qəzəlin nə mənasını bilirsən, nə də düzgün oxumusan. Böyük klassiki təhrif edib oxumaq özü bir cinayətdir. Toy el adətidir. Amma pul xatirinə millətin mənəvi dəyərlərini sənin haqqın yoxdur ki, tapdıyasan. Nəsimi obrazını yaradan, qəzəllərini yaşadan Rasim Balayev kimi sənətkarın sənətindən abır elə. Nə haqla sən bunu etdin, bilmirəm. Hələ utanmaz-utanmaz Xəzər TV-nin canlı yayımında güya mahnıya görə sənə kimsə 240 minlik qalın və gen bir maşın hədiyə etdi. Maşının sağlığına qismət, sağlıqla sür, bunda da bir işim yox. Amma sosial durumu ağır olan, didərgini olan bir millətin hissləri ilə oynamayın. Mən hələ görməmişəm ki, kimsə canlı efirdə bir şəhid ailəsinə 240 yox, 10 minlik bir maşın hədiyə etsin. Sən özünü nə hesab edirsən ki, sənin sənətinin fanatı olsun? Hansı sənətin var axı? Şokolad karapkasının üstündən nə tez atıldın Qalim Vaginə? Flora Kərimova, Şeyx Əbdül, Rasim Balayev kimi sənətkarlara cavab verirsən. Danışdıqca batırsan. Səhvsən, heç olmaz səhvinə görə bu xalqdan üzr istə. Xınayaxtına apar, pulunu qazan. Belə şeylərə baş qoşmaq sənlik deyil. Deyirsən, 16 yaşında məni qaçırıblar. Sonra da deyirsən ki, müəlliməyəm. Ali təhsilli müəllimə bilmirmi ki, Nəsimi məndə sığar ikən deyil, məndə sığar iki cahan deyil. Ən azından Nəsimi filminə baxardım. Hürmətli müəllimə, Nüşabə xanım məsləhət verir, deyirsən ki, paxıllıqdan belə deyirsən. Nüşabə xanımın özünə məxsus sənəti var. Ciddi musiqi təhsili var. Bunu əminliklə deyirəm. Ən azından sənəti var. Məsləhət verəndə dinləmə qabiliyyətiniz olsun. Hürmətli müəllimə, müəllim dinləməyi bacarmalıdır. Dövlətimizi peşman elədim bu il Nəsimi ilə olmağına, bu mahnını oxumaqla. Deyirsən, məni Elnara Abdullayeva bəyənib vəssalam. Ay xanım, Elnara Abdullayeva Nəsimi şünastır. Yoxsa ki, Arif Babayev, yaxud Rasim Balayevdir ki, onun fikri ilə xalqı Nəsimini ələ salasan? Türklər demiş, kəndinə gəl, zilə qalxma. Qəfil zilə qalxanda axırı yaxşı olmur. Mən bildiyimə görə sənin musiqiçilər arasında ləqəbin var, xaric afət. Sən hələ xaric səsini bərpa et, sonra Nəsimini oxu. Yadına salım ki, Nəsimi dərd və fəlsəfə şairidir. Fəlsəfəni dingildədib oynatmağı yuxuda mı gördü? Sən ölən nərvin görü, hər yuxuda gördüyünü oxuma. Məni qoyum qırağa, ziyalılar və sənətkarlar adından deyirəm, get pulunu qazan, amma sənətə toxunma, bu sənlik deyil.